məni və Rusiya hərbi bölmələrinin iştiraki ilə birgə təlimlər hər il təsdiq edilmiş planlara uyğun olaraq həm iki tərəfli, həm də çoxtərəfli formatda keçirilir. Publika.az xəbər verir ki, bunu Ermənistanın müdafiə naziri Vaqar Şakarutyan Riya Novosiyə müsahibəsində deyib. Nazir bildirib ki, Ermənistan 102-ci Rusiya hərbi bazasının iştiraki ilə hər il keçirilən birgə əməliyyat və Döyüş hazırlığı tədbirlərinə xüsusi əhəmiyyət verir. Bu il məsələlər Ermənistan ərazisində Birləşmiş qüvvələr qrupu, Rusiya-Ermənistan ordusu komandanlığının rəhbərliyi altında 102-ci hərbi baza bölmələri və Ermənistan Respublikası Silahlı Qüvvələrinin birgə taktiki təlimləri, Birləşmiş qüvvələr qrupunun komanda məntəqəsinin praktiki yerləşdirilməsi təlimi, Birləşmiş qüvvələr qrupunun məsuliyyət zonasında əməliyyat ə, səyahəti keçiriləcək. Rusiya Federasiyası ərazisində planlaşdırılan tədbirlərdən ilk növbədə bu il sentyabr ayında keçiriləcək avtomat topçu, hava müdafiəsi, elektron döyüş və mühəndislərin iştirak edəcəyi Qərb 2021 ortaq strateji təlimini vurğulamaq istərdim. 2021-ci ildə KTMT-nin kollektiv təhlükəsizlik sisteminin komandanlıq və İdarəetmə orqanlarının qüvvə və vasitələrinin birləşmələrinin birgə hazırlanması planına uyğun olaraq 4 mərhələli döyüş qardaşlığı 2021 ilin birinci əməliyyat strategiy təlimində iştirak etməyi planlaşdırır.